Gəncədə minik avtomobili hasara, daha sonra hasarın arxasındakı traktora çırpılıb. Hadisə şəhərin Atabəylər prospektində qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı minik avtomobilinin sürücüsü 1990-cı il təvəllüdlü Məmmədov İlham Elşənoğlu idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq yol kənarındakı hasara, daha sonra hasarın arxasındakı traktora çırpılıb. Qəza zamanı sürücü ağır xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Fuad Nazimoğlu, Elşən Yəhyayev, APA TV.